Bekcanov Babur. Hazırkı paytda Davta Okul Merkezinde ofis dasturlaşı boyunca okul dersleri boyunca şugullanyapmız. Mən bu ofis dasturlarını tanlaşımın sebebi özümə şu yaşlığıma kızıkışım var. Texnik, texnologiya boyunca, texnika boyunca. Mənə əsasən kızıqa deyən nərsəm, birinci növbətdə də bu liman təlim. Gələcəkdə maqsadlarıma gələdiyim olsa, şu texnologiya yönalışı boyunca kətdi-kətdi yutuqları erişir. Şu nərsələrini, misal üçün, hazırkı zamana masla bir vajlandırış. Əsasən mənə dərs yerlərində yaxadığım, amma makul tərəfləri dərslə kompüterlər ilə cihazlanan xanalarda ötələdi. Köpüncə əməli işimiz, qamırlarımız hazır gündə şu zamanəvi texnikələrdən görsətib, şula boyunca dərs yerlərini alıb barıb. Köpüncə şu bizərə ilim bərib, görsətib bərkə hərəkət edədilər. Data oku mərkəzinə gəlişimin səbəbi əsasən internet arqalı görgən mən. Şu dostumun təklifi bilən şöyrə gəgən mən. Dostum hazır ki, qaytdə Ürgənc Dəvlət Üniversiteti ikinci baskı tələbəsi şu təklif etkən, şöyrədə oxusan. Əsasən mənə xərəkətə ündüydü onlarsə, mənimcə o liman xərəkət bulmasa nəticə çıxmıydı. Bunun üçün hər daim xərəkət buluşu gərək.